Hörmətli müştərilərimiz, hər vaxtınız xeyir. Bu gün Masazırdayıq. 6 nömrəli məktəbin tam yaxınlığında 100 metr məsafədə hündür, hörmətli müştərilər, çox hündür quru bir ərazidir. Və o cəhətdən narahatçılıq yoxdur. Nə yəni nəmişlikdir, yağış yağanda su basması zadı elə bir şey yoxdur. 3 dənə həyət evimiz var. Bax, bu ikisi satılıb. Deməli 58 minə, 58 minə paket kupçalıdır. Bir dənə də onu çəkməyəcəyik. 54 minə də bir dənə də odur. 2 dənə 58 minə, bir dənə də 54 minə. 2 dənə həyət evimiz var. Hörmətli müştərilərimiz, Xudmanı balaca həyətyanı sahəsi, yəni 58 minə böyük indi 2 sotun, 3 sotun içində, yəni şey gözləməyin də, torpaq sahəsi. O Padvalını çək, qurudur. İki otaqdan ibarətdir, paket kupçalıdır, 6 daş kürsülüdür, hörmətli müştərilərimiz. Və yerləşmə yerində dedim, Masazır 6 Salim məktəbinin tam yaxınlığındadır. Gəl bəri qardaşım. Və bir dənə də deyim bəri başdan. Bu mənzillərdə yaxşı endirim var. Yəni o cəhətdən superdir. Bax, zalımız burdadır. Hörmətli müştərilər, zalımız. Gəl gəl tez-tez çəkək. Qapılar ağ qapılardandır. Birinci yataq otağımız. Bu dediyim kimi həyət evlərimizdə normal yaxşı endirimlər var və hamam sanzil və mətbəxi. O birilərini çəkməyək. Eynidir 58-də. İndi 54 biraz bunlardan balacadır 54 minə. Dediyim kimi Masazırda 6 nömrəli məktəbin yaxınlığında bağçası da var. Start qiyməti 58 min. Real müştərimizə Əmlak 122 tərəfindən yaxşı endirimlər var. Sağ olun, var olun.